Hello. Bugün sizlerle hastahana çantamı bölüşürüm. Axır ki, çok istediniz, çok gözlediniz, bilirəm, farkındayım. Dünən 34 haftamı tamamladık. Lakin normalde, yani hekimlerin məsləhətiyle, arxa fonum bu arada yaxşı olmaya bilər, çünkü bir yerde sizden yığışdıracağım. Bu hazırdır bölüşün çantası, onu da göstereceğim. 32 haftada normalde yığılmalıdır anne bebek çantası. Lakin ben biraz tembel olduğum için 2 hafta gecikmişim. Ama olsun, yani problem yoktur. Yine de yığabilirsiniz. Neyse, çok uzatmadan sırası geçmek istedim. Kızlar, demeli bu anne bebek çantasını sizden bölüşmüştüm. Yani her detayını bölüşmüştüm zaten. Ona göre kısa ve öz göstereceğim. Sadece içindekileri. İçine koyduklarımdan burada benim demeli emzirme örtüsü var. Yani bu özümün dersine niye uşaq çantasına koymuşam bilmirəm. Niye hamısını da açıp göstermeliyim indi, ay Allah. Neyse. Daha sonra burada 2 tane bebiş için alt açma bezi. Yani bunlar tek kullanımlık olur, bilirsiniz. Bu şekilde göstereyim size. 2 dənə qoydum. Düz biz 2 gecə qalacağıq. Sezaryen olacağım, bilirsiniz. Ona görə mən də düşündüm ki 2 dənəsi bəsdir. Daha sonra isə mən pişik kremi olaraq bu sudokrem. Bir de mama mənə dekont gətirəcək Bakıdan. Onu kullanacağım. Bu sudokremi çox övdülər. Mən də ona görə indidən aldım. Və bəbişin biberonu. Hər hamı avent avent deyə bir tutdurmuşdu. Ama bunu yəni son zamanlarda, bunu mən bu arada qaynatmışam, eləmişəm hamısını. Bu şəkildə göstərim. Burası tam belə deyim də, sizə uşaqlara heç bir qaz eləməyən bu markadır bu arada, belə göstərim. Heç qaz verməyən bir şey imiş. Çünki anne göğsüne daha çok uygunuymuş burası. Ona göre de bebişlere heç tür qaz verilmir. İnşallah ki ihtiyac olmaz. Çünkü yani, ama yine de ben her ihtimala karşı tabii ki ciddi bebişim şey. Daha sonra bu böyle bir çok şirin mi şirin emzik askısı yanıma götürmüşüm. Her ihtimala karşı orada süsleyip süsleyeceğim bebişimi, bilirsiniz. Bebişe lazım olacak şeylerden önemlisiymiş. Uşaqlar tez anadan olanda bilirsiniz ki şey eləyə bilmirlər deyə. Salfetka falan olabilir ki şey olsun diye, ya da ilk birinci yani lazım olacak diye. Bebek temizleme pamuğu almışam belə. Olmadı özümdə makyajımı falan silməyə də istifadə eləyərəm. Ama bebek için almışam əslində. Daha sonra biz salfetkanı aşırı stoklamışıq evə. Hər markadan ağızda gələ biləcək, hər markadan var. Amma mən belə Slipinin ilk öncə yəni istifadə edəcəm. Yenə də götürəcəm yanıma. Amma pambıq da hər ehtimala qarşı götürmüşəm. Yəni ki Slipinin şeyini istifadə edəcəm ilk başda, salfetkasını uşaq üçün. Biraz test edəmək istəyirəm ki özüm üçün də, çünki göstərəcəm. Mən V-Baby'nin də soskalarını almışam. Bir də belə Baby Plus da almışam. Hansını istəsə eləyər, amma ilk başta bunu. Bunu ən üstə qoymuşam. Və bir də bunu deyim ki, uşaq bezi olaraq Morphix işlədəcəm. Morphix, yəni çox araşdırdım uşaq bezi olayını. Herkes Morphix önərdi. Bu ilk başta onlu bəslər olur. Onlardandır. İçində şey də var. Kundak uşağı bələyi kimi də, yəni özünün bəsini. Bu onlu həm əlcəyi, papağı, yəni ağzının salfetkası falan filan yeni doğan setidir. Onlu takımıdır. İlk başta xəstəxanada bunu verəcəm. Yəni verəcəklər uşaq üçün. İkinci dəst olarak ise belə bir mən yenə də onlu hastaneye çıkışı. Bunun için bir neçtənə koymuşam bezleri. Çünkü bölüşdürmüşəm yarısı belə, yarısı belə. Haradasa 20 dənə bez götürmüşəm ki, hər ehtimala karşı. Biz 2 gün qalacaq, 2 gecə qalacaq. Hər ehtimala karşı 20 bez bəsdir məncə. İkinci dəst olarak da onlu hastaneye çıkışı götürmüşəm. Belə bir uşaq için sonra
üstüne qusar, eləyər, bir şey olar deyə yenə də. Belə bir çox sevdiyim, hətta ilk aldığımız kıyafetlerden olan bu tulumu götürmüşəm. Bunu da yanına bir dənə bez koymuşam. Belə, hər birinin yanına bez koymuşam və hastane çıxışını götürmüşəm. Hastane çıxışına nə giyinəcəksin, onu burada eyni şəkildə bez var. Daha sonra burada yenə bezlər var bunun içində. Emzik koymaq üçün qabıdır, belə gördüyünüz kimi. Çox şirindir, çox. Daha sonra bezler hem bunun içindedir. Sonra bir dənə belə müslin örtü götürmüşəm. Bələk kimi də ya altını açanda eləyəndə istifadə eləyərəm ya da onun üçün falan elə düşündüm. Daha sonra çünki hər hastane çıxışının içində ağız mendili olduğuna görə burada da 3 dənə də ağız mendili var. Bunların hər biri yuyulub, ütülənib. Yəni tərtəmizdir hamısı. Uşaq üçün göstərəcəklərim məncə bu qədərdir. Amma hə, bir də biz şey eləmişik. Bu biz hazır mamayını da almışıq. Yəni smesi də Azərbaycanda bu deyəsə almışıq. Aptamilin bir 0-6 ay olanını. Yəni bilmirik uşaq yiyəcək bunu, yemeyecek. Sadəcə ilk başda yəni süd olmadığı üçün uşaq xəstəxanada ac olmasın deyə məncə hər xəstəxana çantasında bu olmalıdır deyə düşünürəm. Olmasa da yeməsə canı sağ olsun. Papasın canı sağ olsun yəni. Belə biz almışıq yenə də hər ehtimala qarşı. Göstərdim məncə uşağa görə hər şey keçək mənim valizimə. Şimdi de istiyorum ki benim için olan valize, benim biraz valizim böyüdü. Bu aslında Hüsnü'nün valizidir ama turuncu mənim sevimli rengi olduğu için bir istedim bunu aparım, mənim şans getirsin. Şimdi aşkım sesin gelir, nefesin gelir, video seçirəm axı. Hə, neyse benim valizime koyacaklarımı indi size göstereceğim. İlk öncə bu mamanın da mənim valizimdə olacaq. Bu arada aşkım sən də bil, mama benim valizimdə olacaq. Hə qızlar, telefon bir balaca yerə düşdü. Nəysə indi keçid alaq mənimkilərə uşağın sumkasında göstərir. Bu arada hər bir şeyin içində də corab da var. Corab da qoymuşam. Sonra demin ki corab qoymamışam. Əlcəyi də var. Onunlu dəstin içində. İlk öncə bir də bebişim bunu göstərməyəcəm. Biz özəl olaraq hazırladığımız hastane kapısı süsü var belə. Bunu inşallah doğum zamanı göstereceğim. Aşkım bunu göstermirəm hələ ki. Evet. Onu göstermirəm. Daha sonra bunu da size bu videoda göstermek istedim. Bunu biz daha balayındayken almıştık. Yani orta tabii ki bebiş de yokuydu ama ben her zaman bir oğlum olacağını hissedirdim. Hüsnü hatta da ki kızımın odası da Allah dedi. Ben dedim yok dedim, bizim oğlumuz olacak görersen dedim. Ona göre de bu böyle bir anımızdı. Bunu gelecekte öz otağında mı diyeyim, haradasa bir yerde değerlendirelim. Benim için anısı çok büyüdü bunu. Neyse. İndi isə özüm üçün istifadə edəcəyim şeylərə keçirəm, yəni yanında götürəcəyim. Mənim belə bunu sizinlə bir yerdə, hatta canlı yayında sipariş etmişdim. Belə bir uzun qollu, önü düyməli pijama deməli, bu da yuyulub, ütülənib. Bunu da, bunu ilk öncə xəstəxanada əməliyyatdan çıxandan sonra bu da mənim üstümdə olacaq. Yəni bilirsiniz ki, belə bir şey ki, üstüm batacaq, eləyəcək bir şeylər olacaq. Ona görə aralarında daha az sevdiyimi şey elədim, ilk olaraq geyinəcəyimi ayarladım. Daha sonra bunları da sizinlə keçən dəfə bir yerde, hatta bu videomu izləməmiş, o biri videomu izləməmişsə izləyə bilərsiniz. Belə bir əlavə iki dəstə pijamam var. Biri də buydu. Bunu da Hüsnü mənə normalda indi də. Normalda hamiləyədən sonra demiş, gördüyünüz kimi ilk ses bədən hələ də mənə olur yəni bu arada. Belə bir, yəni 3 dəst pijamam var, amma 2 gecə qalacağım orada. Sadəcə birinci dəstim, bunlarla çəkim falan eləyərəm deyə düşündüm. Mavi yaşıl ona görülənmişəm. Daha sonra yanıma 2 dənə belə emzirmə atleti aldım. Bu şəkildə göstərim sizə. Çünki yəni başqa bir şey istifadə edə bilməyəcəm deyə düşünürəm. Mütləq və mütləq yanınızda siz də belə bir göğüs pedi götürməlisiniz. Çünki üstünüz açıq başınız batmasın deyə. Daha sonra isə belə bir kadınsal şeylərdən mən bez olaraq belə dipendir, hər kəsin önərdiyi bu dipendir pedini yanıma alıram. Bunlar pilot bezlərdir belə. Göstərim sizə.
herkes, bütün bloggerlar falan, herkes bunu önerdiği için bunu götüreceğim. Yani bunu düşündüm ki almalı yaxşıdır. Daha sonra ise kızlar, bu mende hamilelikte de saçlarıma yaxşı gelen bu bioksin şampunu. Bunu götüreceğim yanına çünkü orada muhtemelen yani duş falan alacağım diye düşünürüm. Neyinirsen? Saçımı ise glisin, yani duştan sonraki bu spreyi... Otele mi gidiyor aşkım, ne duşu? Aşkım, aşkım özel oda, otel falan gibi olacak demedin mi sen? Sen öyle demiştin. Sen öyle demiştin ama. Ne demiştim? Demedin mi çok özel oda şöyle böyle? Aşkım... İki özel odalı de, özel oda, mutfaklı özel oda olacak. Yani. Yayılacağım ben oraya. Yok yok. Neyse kızlar, böyle bir glisim benimle olacak bu şeyi, saç spreyi. Çünkü saçlarımı bunsuz yani düşünebilmirim. Daha sonra ise beden losyonu olarak Eda Taşpınar'dan olan bu beden losyonunu götürdüm. Sorry, spreyi. Losyon niye dediysem. Sonra ise yanıma böyle bir şey hazırladım. Burada yani makyaj ele bilmeyeceğim, bilirsiniz orada yani düşünürüm. Çıxış için sadece yanıma böyle bir şeyler almışam. Sadece göz altı için ve minnoş böyle bir göz tenim falan, esas koltuk altı için olan şeyimi bura koydum. Sonra göğsücü kremi Lancino. Daha sonra belə bir qaş almaq üçün bu şeyi götürmüşəm. İki dənə bu bundan götürmüşəm. Aşkım, nə yapıyorsun acaba? Ben burada video çekim. Daha sonra bu antibakteriyel hijyenik el jeli mənə Proxent'in markasından gelmişti. Sabun da vardı yadınızdadırsa. Bunu da orada istifadə edəcəm. Belə bir el jelidir. Yəni iyi de çox pisdim bu arada. Heh, bunların her birini gösterdim size. Taç olarak kızlar, bir de mende taç olarak, ben iki tane tacım var, lohusa tacım da var, mavi bantlı falan, onu story'mde bölüşmüştüm hatta sizle, mamam almıştı onu ve tapuçkası da var onun, onlar dersdi yani, oradan gelecek şeylerdi, Bakı'dan gelecek şeylerdi, onu da alarak koyacağım çantama. Daha sonra ise bu benim çekim için mum tubi böyle bir tacım var. Göstereyim belə. Bunu ise çekimdə falan istifadə edəcəm. Bir de corab koymuşam. İç çamaşırı, corablar. Belə bir iki dənə corab koydum. Deyirlər su üşüyəcəm falan filan, ona görə. Mənə də gəlir, her şeyimi koydum. Göstərdim sizə də. Tapıçka yenə dedim ki mama gətirəcək, sonra lohusa tacı falan, onlar takım olurlar. Onları qoyacağam. Bu qədər qızlar, ağlıma gələn başqa bir şey yoxdur. Varsa da nəsə mənim qoymadığım, mənə xatırlatmaq üçün yaza bilərsiniz. Ve bu arada şeyi de koyacağım, hastalığa çıkışı için giyineceğim paltarı burada göstermek istemedim sadece, onu da koyacağım. Çok heyecanlıyam, inşallah her şey yaxşı olar, sağ salamat körpəmi qucağıma alaram. Ve bu kadar, artık benim de hastalığa çantam hazırdır, son 34 haftada, yani son 4 hafta kalmış. Sizi öpürəm, özünüzə yaxşı baxın, dualarınızı məndən əsirgəməyin, sizi çox sevirəm. İnşallah ki bu videomu bəyənərsiniz. Daha çox da belə videoların davamı üçün də məni dəstək eləməyiniz, bu videolarımı səhifəvizdə paylaşmağı, səhifəvizdə dedim storylərinizi atmağınız kifayətdir. Sizi çox sevirəm, özünüzə yaxşı baxın.